Azərbaycan Respublikasının Prezidenti cənab İlham Əliyevin səhiyyəyə göstərdiyi diqqət və qayğının bariz nümunəsi olaraq səhiyyə ocaqları günü-gündən inkişaf edir. Son dövrlər Sumqayıt səhiyyəsi də öz inkişaf mərhələsini yaşayır. Bugün Sumqayıt şəhər 3 nömrəli uşaq poliklinikasında olduq. Fəsillərin dəyişməsi ilə bağlı olaraq bir çox xəstəliklərin qarşısını almaq, onlara yoluxmamaq üçün nə etmək lazım olduğunu bilmirik. İlk növbədə poliklinikalarda müayinə olunmalı, sağlamlığımızla bağlı şikayətlərimizi aradan qaldırmalıyıq. 3 nömrəli poliklinikada müayinə otaqları, fizioterapiya, göz müayinəsi, inqalasiya, infeksion xəstəliklərin qorunması, peyvəndlərin vurulması, masaj, bir sözlə bütün xəstəliklərinizə yardım etmək üçün hər cür şərait var. Yetər ki, müayinələrdən və müalicələrdən ən əsası da peyvəndlərdən yayınmayasız. Bir çoxlarımız xəstəliklərdən danışdıqda bunu adi hal kimi qarşılaya bilərik. Ancaq elə xəstəliklər var ki, insan orqanizmində ağır xəstəliklərə yol aça bilər. Təbii ki, qarşısı alınmadığı anda. Odur ki, sağlamlığınızın keşiyində olan həkimlərimizə daim ehtiyac var. Yetər ki, hər bir işdən öncə sağlamlığınızı düşünəsiniz. Çünki övladlarımız bizim gələcəyimizdir. Sağlamlıq varsa, inkişaf daim olacaq. Cəmilə Nəsirqızı, Firuzad Gözəlov, Elvin Qüdrətov, Dünya TV.